Yer yok lan şimdi. Kılı Poladov'dan. Bu nereden? Bu kim uşağıdır? Orada sallam, orada sallam. Məqsədçim. Vur, qəşəng aldı, vur, vur. Dur, dur. Çalış dur. Çalış dur. Dur, dur tapı. Qaçqanı tap. Qaçqanı tap. Qaçqanı tap. Məqsəd işdə. Məqsəd vur! Vur məqsəd vur. Məqsəd vur. Vur məqsəd. Ay sağ vur məqsəd. Vur məqsəd. Qoyma çıxsın. Məqsəd dala gir. Qapı ayağını çıxar. Qəşəy məqsəd. Ayağını çıxar orda. Məqsəd qoyma, əla. Ay məllim. Söhbət, bunlarla söhbət düşüb ya. Fətəli gün bunlarla söhbət düşüb. Fərhad müəllimlə qırağa gedir ha. Naptaq itələ durdu ha. Ayağından itələ bir dəfə gül. Fətəlinin rəqibidir də o. Dur, dur üstünə. Bak belini götür, belini götür. Elinle belini götür. Ay, ne olur sen? Ay, bir de fırla, ne olur? Elinle bak. Yürü, yürü, köşeye at arkaya. Qəşəy məqsəd!